Her vaxtınız xeyir. Açdığı xəbər efirdədir. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırıq. Martın 31-də Prezident İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə zəng edib. Telefon danışığı əsnasında Azərbaycanın Qarabağ bölgəsindəki vəziyyət müzakirə olunub. Söhbət zamanı 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli üç tərəfli bəyanatların bütün müddialarının ardıcıl sürətdə həyata keçirilməsinin vacibliyi vurğulanıb. Prezident İlham Əliyev martın 31-də Polşanın Xarici İşlər Naziri, ATƏT-in fəaliyyətdə olan sədri Zbigniew Raunun başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Sizi görməyə şadam. Azərbaycana gəldiyiniz üçün təşəkkür edirəm. Bu, bizim gündəliyimizdə duran mühüm məsələləri müzakirə etmək üçün yaxşı fürsətdir. Əlbəttə ki, ATƏT-in sədri olaraq biz regionda post-münaqişə vəziyyətindən danışacağıq və eyni zamanda Polşa və Azərbaycan arasında iki tərəfli gündəlik də çox genişdir. Bilirsiniz ki, bu yaxınlarda Prezident Andrzej Duda ilə bizim telefon söhbətimizdə olub. Mənim Prezidentlə Varşavada, Bakıda, Davosda görüşlərimlə bağlı çox yaxşı xatirələrim var. Bilirsiniz ki, biz müntəzəm olaraq bir-birimizlə təmasdayıq və ölkələrimiz arasındakı münasibətlər bizim güclü tərəfdaşlığımızı yaxşı nümayiş etdirir. Həmçinin Avropa İttifaqı ilə əməkdaşlıq məsələləri ilə bağlı bizi daim dəstəklədiyinə görə Polşaya minnətdarıq. Bu proses indi sürətlə gedir və artıq Avropa İttifaqı tərəfindən elan olunmuşdur ki, Prezident Charles Michel'in təşkilatçılığı ilə Ermənistanın baş naziri ilə mənim aramda yeni görüş olacaqdır. Ümid edirəm ki, bu görüş məhsuldar olacaq, çünki artıq bir neçə görüş olub və biz Azərbaycan və Ermənistan arasında sülhə doğru irəlləməliyik və mümkün olduğu qədər qısa müddətdə sülh sazışını imzalamalıyıq. Azərbaycan bizim baxışımıza uyğun olaraq bu razılaşmanın əsas prinsiplərini təqdim edib. Münaqişə artıq öz həllini tapıb, Azərbaycan bunu özü etdi və indi də Azərbaycanla Ermənistan arasında münasibətləri nizamlamaq vaxtıdır. Bizə Ermənistan rəsmiləri tərəfindən müəyyən mesajlar daxil olur və bu yaxınlarda mənə məlumat verilmişdir ki, bu mesajlardan biri də ondan ibarətdir ki, onlar bizim təklifimizi məqbul hesab edirlər. Bu çox yaxşı xəbərdir və mən ümid edirəm ki, Brüsseldəki görüşdə bu məsələyə daha çox aydınlıq gətiriləcək. Bizim təqdim etdiyimiz 5 prinsip beynəlxalq hüquq normalarını, yaxşı beynəlxalq davranışı əks etdirir. Necə deyərlər, biz burada velosiped ixtira etmirik. Bütün bu prinsiplər istənilən ölkələr arasında dövlətlər arası münasibətlərin təməl prinsipləridir. Qarşılıqlı olaraq ərazi bütövlüyünün və beynəlxalq sərhədlərin toxunulmazlığının tanınması, daha sonra sərhədlərin delimitasiyası. Hesab edirəm ki, bunun əsasında Qafqaza sülh gələcəkdir. Biz bunu istəyirik. Biz üç Cənubi Qafqaz ölkəsi arasında Cənubi Qafqazda fəal əməkdaşlıq üçün potensialın olduğunu görürük. Və hesab edirəm ki, bu nəinki bu ölkələr üçün, daha geniş region üçün önəmli olacaq. Əlbəttə ki, bütün bu məsələləri çox ehtiyatla və vaxtında həll etmək lazımdır. Çox şadam ki, bu və digər mühüm məsələləri sizinlə müzakirə etmək imkanımız var. Prezident İlham Əliyev 30 illik işğal dövründə ermənilərin torpaqlarımızda vəhşiliklər törətdiklərini, tarixi, dini, mədəni abidələri və digər tikililəri dağıtdıqlarını qeyd etdi. Hazırda işğaldan azad olunmuş ərazilərdə ölkəmizin üzləşdiyi ən böyük problemin ermənilər tərəfindən bastırılan minalar olduğunu dedi. Dövlətimizin başçısı 1-ci Ermənistan-Azərbaycan müharibəsindən indiyədək 4000 soydaşımızın itkin düşdüyünü ATƏT-in fəaliyyətdə olan sədri kimi Zbigniew Raunun diqqətinə çatdırdı. Polşanın Xarici İşlər Naziri ATƏT-in
fəaliyyətdə olan sədri Zbigniew Rau Bakı şəhərinin gözəlliyinin onu heyran etdiyini dedi. Zbigniew Rau Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşacağına ümidvarlığını bildirərək qeyd etdi ki, nizamlanmaya aparan indiki mərhələ çox nikbin görünür. ATƏT-in fəaliyyətdə olan sədri bu proseslərin Qafqaz regionu, eyni zamanda Mərkəzi və Şərqi Avropa üçün də çox sevindirici olduğunu dedi və bunun gələcək üçün yeni imkanlar yaratdığını bildirdi. Qonaq Azərbaycanın hazırda regionun əsas nəqliyyat logistika mərkəzlərindən birinə çevrildiyini vurğuladı. Azərbaycanla Polşa arasında iki tərəfli münasibətlərin uğurla inkişaf etdiyini deyən Zbigniew Rau iqtisadi ticari əlaqələrin genişləndirilməsi məqsədilə qarşıdan gələn aylarda hökumətlər arası komissiyanın iclasının keçiriləcəyini vurğuladı. Zbigniew Rau Azərbaycanın işğaldan azad olunmuş ərazilərində aparılan bərpa quruculuq işlərində Polşa şirkətlərinin də maraqlı olduğunu bildirdi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər müzakirə olundu. ATƏT Azərbaycanla Ermənistan arasında sülh prosesinin irəliləməsinə töhfə verməyə hazırdır. Qurum Cənubi Qafqazda təhlükəsizliyin və sülhün davamlı olmasını istəyir. ATƏT-in fəaliyyətdə olan sədri Polşanın Xarici İşlər Naziri Zbigniew Rau Bakıda keçirdiyi görüşlərin yekunu olaraq mətbuat açıqlamasında bu fikirləri səsləndirib. Azərbaycan Ermənistanla normallaşma prosesinə dair bir ay əvvəl yeni təklif irəli sürüb. Qarşı tərəfə 5 baza təməl prinsipi təqdim edilib və Azərbaycan bununla bağlı konkret cavab gözləyir. Son günlər ərzində Ermənistan tərəfindən bu istiqamətdə bir neçə pozitiv mesajlar səslənir müxtəlif platformalarda. Biz təbii ki, onları görürük və güman etmək istərdik ki, bu məsələyə ciddi yanaşmanın Ermənistan tərəfindən bir təzahürüdür və güman edirik ki, bu növbəti bir informasiya məlumatlandırma kampaniyasının tərkib hissəsi deyil, daha ciddi bir addımdır. ATƏT Cənubi Qafqazda uzun müddətli dayanıqlı sülhün təmin olunmasını istəyir və barışa istiqamətlənmiş bütün səyləri təşviq edir. Həmçinin qurum itkinlərin taleyinin müəyyən edilməsi, demarkasiya, tarixi və mədəni abidələrin qorunması məsələlərini də dəstəkləyir. Biz Azərbaycanla müxtəlif səviyyələrdə əməkdaşlığın genişlənməsinə çalışırıq. Regionda təhlükəsizlik məsələsi hələ də kövrək və həssas qalmaqdadır və ATƏT bundan narahatdır. ATƏT bölgədə Ermənistanla Azərbaycan arasında sülhə töhfə vermək, dayanıqlı, güclü sülh sazişinin, dialoqun yaranmasına kömək etməyə hazırdır. Bizim əsas məqsədimiz uzun müddətli, dayanıqlı sülhün təminatına töhfə verməkdir. Azərbaycan Avropa İttifaqının 9 dövləti ilə strateji tərəfdaşlıq haqqında saziş imzalayıb. Qarşılıqlı faydalı və bərabər hüquqlu əməkdaşlıq formatında yeni hazırlanan Avropa İttifaqı Azərbaycan sazişinin yaxın zamanlarda tamamlanması gözlənilir. Strateji tərəfdaş ölkələrdən olan Polşa Ukraynada yaranmış məlum vəziyyətlə bağlı vətəndaşlarımızın rahat təxliyəsi üçün soydaşlarımızın sərhəd keçidi ilə bağlı qaydaları dəyişərək sadələşdirib. 20 minə yaxın Azərbaycan Respublikası vətəndaşı, soydaşlarımız, onlar ölkəni tərk etməyə olmuşdular və mən onu qeyd etmək istərdim ki, 4000-ə yaxın vətəndaşımız və soydaşımız Ukrayna ərazisini məhz Polşa sərhədini keçərək tərk etmişdir. Bu ilin birinci yarısında Azərbaycan-Polşa Hökumətlərarası İqtisadi Komissiyanın 8-ci iclası keçiriləcək. May ayından başlayaraq yenidən Varşava-Bakı marşrutu üzrə aviasiya reislərinin açılmasına dair razılıq əldə olunub. Südabə Cahangirli, Qəhrəman Məmmədov, ASTV Xəbər. 2023-cü ildə Türk dünyasının mədəniyyət paytaxtı Şuşa şəhəri seçilib. Bu barədə 2022-ci ildə Türkiyənin Bursa şəhərinin mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı Türksoyun keçirdiyi tədbirdə qərar verilib. Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının daxili protokoluna əsasən Türk dünyasının mədəniyyət paytaxtı seçilən şəhərlərin təqdimatı baharın gəlişini simvolizə edən mart ayının sonunda keçirilir. Vaxtı ilə Osmanlı dövlətinin paytaxtı olan Bursa şəhəri 2022-ci ildə Türk xalqlarının mədəniyyət paytaxtı seçildi. Açılış mərasimindən sonra Türksoyad üzv dövlətlərin Mədəniyyət Nazirlərinin Daimi Şurasının fövqəladə iclası keçirildi. Təşkilatın ötən dövrdəki fəaliyyətinə dair hesabatı dəyərləndirildi, təşkilati və cari məsələlərlə bağlı müzakirələr aparıldı. Yekdil qərarla Şuşa şəhəri 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edildi.
Bu çox önəmli qərar idi və gələn il bu Şuşa deməli mədəniyyət paytaxtı, Türk dünyasının mədəniyyət paytaxtı ili çərçivəsində bir çox tədbirlərin keçirilməsi planlaşdırılır. Tədbirlər planı hazırlanacaq və əminəm ki, hamımız birlikdə Türk dövlətlərinin nümayəndələri ilə Şuşada təntənəli bu bayramı qeyd edəcəyik. Teatro insanlarını, kültür insanlarını, şarkıcıları, şiirciləri, rəssamcıları oraya göndərib, sinemacıları onlar toplayıb, yəni Türk dünyasının birləşməsinə qatqıda bulunacağına ben çox inanıyorum. Və Azərbaycan onu ən yüksək bir dəngədə gerçəkləşdirə biləcək. Təklif irəli sürdük ki, Bursa'da bu il başlamadan öncə Bursa'da Şuşa günləri keçirilsin və buradakı insanlar Şuşanın tarixi ilə, Şuşanın mədəniyyəti və Şuşa deyəndə əlbəttə ki, bütün Qarabağın, Qarabağı nəzərdə tuturam, Qarabağın dahi şəxsiyyətləri ilə, adət-ənənələri ilə yaxından tanış olsunlar. Qırğız Respublikasının namizədi Sultanbay Rayev isə Türkçoyun yeni baş katibi seçildi. Biz Şuşa şəhərində daha çox tədbirlər təşkil edəcəyik. Çünki hər bir türkün ürəyində Şuşa var. Mən axırıncı dəfə Şuşada olanda orada daha çox görkəmli insanların heykəllərini gördüm. Onların vəziyyətini gördükdə məyus oldum. Biz Şuşanın bərpasına hər tərəfli kömək göstərəcəyik və onun inkişafını dəstəkləyəcəyik. İclasın sonunda Azərbaycan Prezidentinin fəxri diplomu Türksoyun sabiq baş katibi Hüseyn Kaseynova təqdim olundu. Görevimdə çox sayıda Azərbaycan projelerini yaptık. Büyük şəxsiyyətlərin anlam yıllarını ilan etdik. Büyük opera projelerini yaptık. Ben çok mutluyum ki 2012'de İlham Aliyev bana dostluk ordenini təqdim etdi. Azərbaycanın qədim mədəniyyət ocaqlarından biri olan Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan olunması Türk İslam dünyasının qədim şəhərimizin mədəni zənginliyinə diqqətinin daha bir göstəricisidir. Bu kimi addımlar həm də qədim Şuşanın yalnız Azərbaycanın deyil, bütün Türk və İslam dünyasının tarixini, mədəniyyətini özündə birləşdirən əhəmiyyətli bir şəhər olmasından xəbər verir. Nemət Əkbərli, Azərbaycan Televiziyasının Türkiyə Bürosundan Bursa, AzTV Xəbər. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun.